Tovuzun Ağdam kəndindəyik, Əlibəyli kəndindəydik, gəldik bura. Səhərə kimi, bax burada, səhərə kimi yox, biraz olar ki, atışma dayanıb. Yəni, çox şükür Allah, hər şey qaydasında dedik ki. Yəni, fitvalara, ay, bax belə, boş elə şeylərə uymayın. Bugün gecə saatlarında aprel döyüşləri qazisi Kamil Musəvi və idmançı Kamil Zeynallı Tovuz rayonunun Ağdam və Əlibəyli kəndlərinə yola düşüblər. Onlar bildirir ki, səhər sübh vaxtı rayona çatıblar və sərhəddə son vəziyyətin stabil olduğunu, açışmanın səhər saatlarında dayandığını qeyd ediblər. Səhər saat 6:20 dəqiqə biz gecə açışma gedən kəndliyi Tovuzun Ağdam kəndindəyik. Həmən bizim əskərlərimiz burada şəhid oldu və bir neçə əskərimiz burada yaralandı. Allah rəhmət eləsin, Allah şəfalarını versin. Biz rahat otura bilmədik evdə. Yəni, digər Azərbaycanlı oğullar da, neçə milyon insan da ürəyi bu kənddə idi bu gecə ki, gəlsinlər bura dəstək üçün, kömək üçün. Amma ona ehtiyac yoxdur. Maşallah olsun, ordumuz güclüdür. Hər şeyin öhdəsindən gələ bilərlər. Müharib olan ölkədəyik, şəhid də verə bilərik, qazimiz də ola bilər. Yəni, bunlar bu qanla ölkəmiz. Əsas o bir ruh düşünüyor olmasın. Bəli, olmasın. Və onu da deyim ki, şükür Allah hər şey qaydasındadır. Gecədən atışmalar olub, bomba səsləri gəlirdi. Səhər-səhərdə indi biraz sakitləşib, hər iki sakitçilikdir. Və Kamillə də bərabər gecə biz gəldik. Ruslan dostum, Ariz, 4 nəfər gəldik. Bu kəndə gəldik. Gecə biraz təhlükəldi. İşıqları söndürüb, yolları qaranlıq ara küçələrdə gəldik kəndin yolları ilə. Bir də onu deyək ki, yəqin bizə razı olarlar, gecə şəhərdə biraz cəmaat qalxdı ayağa ki, Ağdamlılar, Qarabağlılar ki, biz gedirik torpaqlarımızı almağa. Mən onlardan xahiş edirəm. Mən də ürəyim, yəni burada gəlmişəm, mən buradayam. Xahiş edirəm ki, gəlin bu vəziyyətdə ixtişaş yaratmayaq. Qalmaqal yaratmayaq. Oradan Kamil Zeynallı vətəndaşları əskərlərimizə dəstək olmağa və panika yaradıb küçələrə çıxmamağa çağırır. Stat, oradan düşmən atır. Biz də özümüzü bombalamayaq, dava salmayaq, polislə qarşı durma yaratmayaq. Hamımızın ürəyi bugün ön cəbhədə, əskərlərimizin yanındadır. Statın sonu. Oradan düşmən atır. Biz də içərdə özümüzü bombalamayaq, dava salmayaq, polislə qarşı durma yaratmayaq. Hamımızın ürəyi bugünkü gün bu ön cəbhədədir, əskərlərimizin yanındadır. Gəlin belə sakitçilik, yəni hələ ki sakitçilik olsun. Qalxmayın ayağa, davadalaş eləməyin. Uymayın bəzi fitva sözlərə, söhbətlərə, insanlara, ara qarışdıran insanlara uymayın, xahiş edirik. Dörd tərəfimiz düşmən olduğu halda bugün bizə daxili saxlaşma lazımdır. Bəli. Bizim dörd tərəfimiz də düşməndir. Daxildə də saxlaşma olarsa, artıq belə deyək, biz daha böyük təhlükəyə düşmüş olarıq, daha böyük təhlükənin üzrə qalmış olarıq. Bu vəziyyətdə dövlətimizin yanında olaq, bu vəziyyətdə əskərlərimizin yanında olaq, bu vəziyyətdə hərbinin yanında olaq, hərbiçilərimizin yanında olaq, xahiş edirik. Şəhərdə narahatçılıq yaratmayaq. Lazım olarsa, yəni istəyənlərsə, şərait ona imkan verərsə, səfərbərliyə elan olacaq və hamı da gələcək. Bir nəfər kimə gəldik bura. Biz çəkib göstərmirik, qırağa göstərmirik ki, o hərbi sir olaraq ərazi göstərilməli deyil. Biz bir yerdə dayanıb göstəririk ki, qırağa göstərmirik. Yəni, xahiş edirik, nə olar? Yəni, gəldi, heç bizə də ehtiyac olmadı. Valla, bir kəlmə dedilər ki, durmayın, gedin, ehtiyac yoxdur. Hər bir şey qaydasında. Gecə o küçəyə çıxanlar, bura gəlmək istəyənlər, sizdən bir qardaş kimi, balaca qardaş kimi, böyük qardaş kimi, qardaşınız kimi xahiş edirik. Belə şeylər eləyib, daha da insanları narahat eləməyək. Narahatçılıq yaranır şəhərdə, ölkəmizdə, vətəndaşlar içində. Əskərlərimiz özü narahat olun ki, ayda daxildə çaxınaşma var, ayda problem var, ayda görən nə oldu. Mən burada baxmayın da, indi qarşılaşdığımız, bir ünsiyyətdə olduğumuz insanlar oldu. Hamının fikri oradaydı, amma bizim bu dəqiqə fikrimiz cəbhədə olmalıdır. Hansı ki, biz ordumuza daha motivasiya verici başqa bir hərəkətlər eləməliyik. Gəlin. Dualarımız əskərlərimizdən olsun. Dualarımız bu torpaqla, vətənimizdən olsun. Aprel qazimiz və idmançı Kamil Zeynallı şəhid olan əskərlərimizin ailələrinə başsağlığı diləyiblər. Bütün şəhid analarına başsağlığı, atalarına başsağlığı deyirik. Allah rəhmət eləsin. Amin. Vətən sağ olsun. Vətən sağ olsun, vətən sağ olsun. Allah ailələrinə səbir versin inşallah.
Kamil Musevi kəndlərdə vəziyyətin normal olduğunu bildirir. Aprel döyüşləri qazisi vətəndaşları dezinformasiyalara inanmamağa çağırır. Dezinformasiyalar yayırlar, kəndləri boşaldıqlar, əmniyyə inivlər. Allahın da olsun, hamıdır, öz də işində, cüzündə. İndi kəndləri çəkmirik, bu normal. İnsanlar, vətəndaşlar hamısı bizləndir. Yəni, küçələrdə ordumuza dəstək deyir, hər an ordumuzun yanında olduğunu deyirlər. Yəni, elə bir şeylə görmədik. Sadəcə bu, o nankör, hansı ki fürsətdən istifadə edən insanların dezinformasiyalarıdır. Vallahi, billahi, bu nə yaltaqlıqdır, nə də yalandır. Bu, həqiqətdir. Kim istəsə gəlib özü görə bilər.